Aynen, lap yaxşısan, ə? Təzgin yaxşıdır. Təzgin, əla. Əla, təzgin var. Neçə nəvən var, neçə uşağın var? Bilirsən? 4 uşağım var. Ayağının altı yanır. Hə? Ayağının altı yanır. Bəlkə, yanır, nə təb yanır. Evə bir sən uğraşmışsan. Basa bilmirsən yerə? Hə? Yerə basa bilmirsən? Mən şuaşa bilmirəm, başa yaramazıq. Yanır və incidə yasa bilmirəm, deyərə bilmirəm. Yoxum, yoxdur. Onun ən kiçik evladıyam. Anam biraz öz dediyinə görə gec gedib ərə. Uşaqlarının da hərəsinin arasında 4-5 yaş fərq olubar. 4 evladı. İndi qismət belə olub, əli əri yoldaşı 53-də gedib rəhmətə. Yetim böyüdüb 4-də. Əxləqli, qanacaqlı, əl-sabatda verməsə, hamısı öz zəhməti ilə dolanan. Şükür Allah, indi əlimiz çatıb çörəyə. Bütün nəvə nətcə, hamı nətər lazımdır qulluğunda. Allah and olsun, elə fərz elə ki, hamısının əziz öz anasıdır. Gəlin əsənə. Əl özəm olsun, baxır. Baxmana gör ki, dərxmağa ona qaçsın. Böyüyü 82, 83 yaşında olmalıdır. İki, öbürsü 3-4 il aralarında fərq var. Kiçiki də ki, 70 yaşı olacaq. Oğludur. Oğludur. 3 qızı, 1 oğul övladı var. 22 nəvəsi var. Uzun ömürlüyü səbəbi Allahın işidir. Amma bu yeməklərinə fikir verən adam idi. Bizim gözümüzün qabağında. Həmişə mən uşaqlıqda mən çıxadardı incil ağacına, incil yerdi, sərsəri, tut yerdi. Belə özünə belə yeməyinə, qidasına baxan adam idi. Nə yiyirsən? Mən yiyirəm, Allah yiyirəm, çörək yiyirəm, yiyirəm, hər samı yiyə bilmirəm, yiyirəm, götürmək. Çox lətif yeməklər yiyib, nətədir, nətədir, çox. Yeməyin dalıcağın həmişə gözü qalar. Az yer, fəri yemək yer, bir cür. Məni də öz nəvəsinə alıb, həm nəticəsiyəm, həm gəlməyəm. Vladudur, bu ikinci qızıdır, nənənin ikinci qızıdır. Bu böyük qızıyın, elə qızıdır, nəvəsidir. Qan təzyiqi normaldir, həkim gəlir bir ayda, 10 gündən bir gəlib yoxlayıb gedirlər. Qan təzyiqi normal, şəkər problemi, ürək problemi yox. Yəni ki, hər şey qaydasında maaşıla can sağlar. Ancaq ki, bir də bunun əsəb problemidir. Deyir ki, mənə boğulma kimi gəlir. Nənəmin şeiridir, ama iki, nədir, bayatlardan, deyirəm, olubma, deyirəm, hədi. Gedirdi ay xalası, tapdı məxbər parası, öpülməmiş qızı idi, üzündə diş yarası. Nənə, həyətə düş, hava al, söhbət elə.